Bakı-Xırdalan Sumqayıt istiqamətində elektrik qatarlarının hərəkəti müvəqqəti olaraq dayandırılıb. Buna səbəb isə Bakı-Sumqayıt avtomobil yolunun genişləndirilməsi işləri ilə əlaqədar Xırdalan dairəsində yerləşən dəmir yolu körpüsünün sökülərək yenidən tikinti aparılmasıdır. Qatarlar noyabrın 10-una dək hərəkətdə olmayacaq. Buna görə də qeyd olunan müddət ərzində Biləcəri və Xırdalan istiqamətində elektrik qatarları hərəkət etməyəcək. Bu səbəbdən Bakı-Sumqayıt mikroavtobuslarında sıxlıq müşahidə olunur. Sıxlıq həmişə var. Qatar bağlandı, açıldı, fərq yoxdur. Yəni, açılın səbəbi budur ki, 20 yanvara gələn marşrut yoxdur. Əhalinin cibindən gedir. Avtovağzal oradan da bura yenə pul verib gəlirdi, hər halda bilirsiniz. Buna görə də sıxlıqdır. Sıxlığın səbəbi budur, başqa bir şey. Əlbəttə ki, əvvəl gedəndə tramvay Sumqayıtə oturub gedir 28-də gedir. İndi bir dəqiqə bağlıdır, gedə bilmirik. İndi silir-siriz maşınlar. Buradan məsələn, belə deyək də, bura kimi gəlib, buradan da maşrutlarla gedir. Metroda işləmir. Türkan Bəşir, Amerikanın səsi üçün.